Lerikdə saxlanılan narkokuryerdən 10 kilogram narkotik vasitə aşkarlanıb. Lerik rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə əvvəllər məhkum olunan 25 yaşlı Vüsal Abdullazadə saxlanılıb. Ondan ümumilikdə 10 kilogram marixuana, heroin və metamfetamin əlavə olaraq 50 ədəd metadon həbə aşkarlanıb. Araşdırmalarla onun narkotikləri şəxsiyyəti araşdırılan İran vətəndaşından əldə etdiyi maddi qazanc və narkotik vasitə müqavilində deyiləcək ünvanlara çatdırmağa razılaşdığı müəyyən edilib. Yarım saatdan sonra, 20 dəqiqədən sonra deyirəm çıxarsan. Zaman demək olar yarı yoldayam, 15-20 dəqiqəyə lerik yolunda olacaq. Mən bir dənə qoyduram, konum atmanı, şəkil atmanı, qoma yeri bilin, başa düşdüm. Qardaşım bir də görür sənə nədir, o deyərsən ona. Elə bir ki, 10 gram ayrı qoyar, 10 gram. Bükər özün deyirsən, sənə deməyə ehtiyac yoxdur, bir dənə baş salarsan, dövləyimsən. Problemi yoktu kadın, problemi yoktu. Ama bir defa da pulu bir yere gel, ortaya koyuram, kartıma atsana atırım kartıma. Faktla bağlı cinayet işi başlanılıb. Məhkəmənin qərarı ilə Vüsal Abdullazadə barəsində həbs qətimkan tədbiri seçilib, araşdırma aparılır. İlkin Rızayev, Rövşən Almazoğlu, Nəzrin Müşfiq qızı, APA TV, Lerik.